Evim 1940-cı ildə tikilib, atamdan qalma mirasdır, çiğ kərpişdir. Adım Cəfərovaya Səfər. Ölkə rəhbərindən xahişimiz budur ki, 1940-cı ildə tikilmiş, çiğ kərpişdən tikilmiş evdir. Onun yenidən qurulması üçün bizə kömək eləyirsin. Bu bizim evimiz 1960-cı ildə put taşdan tikilmişdir. Atam Böyük Vətən müharibəsi iştirakçısının zabiti olmuşdur. İndi hal-hazırda evimiz çox pis vəziyyətdədir. Ermənilərin atdığı bu müharibə zamanı top mərmilər nəticəsində yararsız hala düşür, çat veribdir. Evin üstü tam yararsız haldadır. Yağan yağışlar evin içərisinə tökülür. Rayon Memarlıq Komissiyası bizim evə iki dəfə baxış keçirilib və evin pis halda olduğunu təsdiq edib. Ancaq nədənsə başqa evlər təmir olundu, bizim evlər siyahıdan çıxartdılar, təmir olunmadı. Xarş edirəm bizim evdə yenidən baxış keçirilsin və təmir olunsun. Qeyd görsən də evin üstü yatıbdır, bax beləsinə. Yuxarının o tərəfi görkür, ayrılıb, aralanır. Bu ayrıdığı təminatda bizə... Biz tərəfə gəlib çatmadı. İndi qalmışıq, bax belə çöllərdə. 11 adam burada, 11 başı ailə burada nətər dolana bilər, otura bilər. Üçü, dördü pensiyonerdir, xəstədir. Əlildir, hə. Dördü yox, elə üç orada, üçü orada. Hədə dörd nəfər. Birinci qrup əlildir. Deyə fark qoymuşam qohumun evinə, orada qalıblar çöllərdə. İndi evim, eşiyim yoxdur ki, gəlib mənə yığım ailəmi başıma oturalıq deyib burada. Allah gecə saat neçədə yatırıq biz. İndi sən istəyən nədir? Nə istəyirsən ölkə rəhbərliyinə? Ölkə rəhbərliyinə mən xahişim odur ki, madəb yardım eləsin də, köməkli eləsin, evim tikim, qalım başım uçmasın. Yatıqdır deyə, hamısı yatıqdır. Buna ev demək olmaz bunlar. İndi nümayəndə gəlib baxdı, rayondan da gəldi baxdı, deyib ki, bu ev deyil. Burada zərərlidir bu, yararsızdır bu, dedi bu, ev deyil, dedi bu, buna ev demək olmaz. Ki belə, üst-üstdən yoxdur, içində-içindən, hamısı məktəb partiyanda dağıldı bir tərəfdən, qanımız qaşırmız da qalmadı. Xahiş edirəm ölkə rəhbərliyi ilə, bizim bu evlərə də baxış keçsinlər, evlərimiz bərpat gündədir, çartdı, üstündən damır, üstü pis gündədir, imkanımız da yoxdur, vəziyyətimiz pisdir. Xahiş edirəm əlindən gələn köməklər biz eləsinlər. Bye.
Bax, mən bu şəraitdə yaşayıram. Yağan yağış hamısı başıma tökülür. Uşaqlarım əsgər, özüm yoldaşım ikinci qrup əlil, mənim gücüm çatır. Xahiş edirəm, çox xahiş edirəm, mahkum edirsiniz. Uşağım xəstə. Deyib, ən çox da qorxduğum mənim. Deyib, belə bu tərəf. Prezidentimizdə Mehriban xanım, xahiş edirəm, mahkum edirəsi mənim evim təmir olursun. Bugün Ağdam rayon Əfətli kəndindəyik. Gördüyünüz bu ev 1940-cı illərdə tikilib, çiğ kərpicdən tikilən ev çox qəzalı hala düşüb. Çox hörmətli prezidentimiz Cənab İlham Əliyev 3 milyon pul ayırdı, amma bizim yerli məmurlarımız o pulu bizə satır. Bizim də imkanımız olmadığı üçün bizim evimizi təmir etmirlər. Çox hörmətli prezident İlham Əliyev cənablarından, hörmətli Mehriban xanımdan xahiş edirəm bu məsələyə müdaxilə etsinlər və bizim qəzalı evlərimizin təmir və pası üçün aidiyyatı qurumlara lazımı göstərişlər versinlər. Olunsun. Mənim evim hal-hazırda çox bərbat haldadır. Mənim evim qalıb belə də, lazım olan evlər qalıb belə də, nətər deyərlər, o sağlam evlər. Bərpa olunmayan evlər bərpa olunur. Mənim pulum yoxdur deyə məndən pul ala bilmədi. İcra, Sovet sədri, bələdiyyə işçiləri məndən pul ala bilmədi. O biri insanlardan pul aldı, onların evin remont elətdi. Mən qalmışam pis vəziyyətdə, çıxılmaz vəziyyətdə. Mən indi hansı dövlətə, hansı ikinci qrup əlildir yoldaşım. Pensioner adamdır, iş qüvvəsi yoxdur. İndi biz dərdimizi kimə deyək? Mən üzümü tuturam cənab başçı İlham Əliyev cənablarına. Mənə bir çıxış yolu göstərsin, mənim haqqımda bir sərəncam imzalasın ki, icra başçısı mənim evimi bərpa eləsin. Bura nə deyil şəhər içəri? Əyinizi soymaydınız, ədə də əyini soyma. Bunu Allah köydən götürərə, məsələn. Bak, benim evim bu vəziyyətdədir. Neçə dəfə orada o gələn bir kişi var, o gəlir deyir, mən inağayrım, bərpa eləmir, amma sənin üç oğlum var. Mən üç oğlumun əgər imkan olsa, oğlanlarım özlərinə şərait düzəldir. Bak, bu vəziyyətdə yaşayıram. Bu ev uçda mənim nətər deyirlər, təhlükəsini kim təmin eləyə bilər? Bələdiyyəçisi təmin eləyəcək, yoxsa micrabaçı təmin eləyəcək. Avrıçıya baxdığımda mən yol pulu tapmadım, nisiyə benzin töktüm, getdim icrabaçısının qəbuluna, o mənə yalanan nəzər aldı ki, yazdım, gedim bunun evini, nəzər alım, bunun evini dikəm. Bax, bu vəziyyətdə yaşayırıq biz. Mən qorxunam, uşaqları bu evə gətirə bilmirəm. Mənim balalarım da... Hə, uçurdan uçuranlar qıraya, haşaq başaqda tökülür. Görürsən, məllim. Bir təvəqqəm odur, bir xahişim odur cənab başçıdan, İlham Əliyev cənablarından mənə bir sərəncam versin Ağdam rayon icra başçısına, mənim evim haqqında bir lazımı fikir çəksinlər.